Yanvarın 5-6-sında Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişən buludlu, əsasən yağmursuz keçəcək. Turkustan az məlumat verir ki, bunu Hidrometeoroloji Proqnozlar Bürosunun direktoru Gülşad Məmmədova söyləyib. Onun sözlərinə görə, yanvarın 6-sı -si səhər saatlarında yarımadanın bəzi yerlərində qısa müddətli az yağış yağacağı ehtimalı var. Mülayim cənubqərb küləyi ayın 6-sında arabil güclənən şimal-qərb küləyi ilə əvəz olunacaq. Küləyin maksimal sürəti bəzi yerlərdə 25-30 metr/saniyə çıxacaq. Axşama doğru külək zəifləyəcək. Havanın temperaturu günorta saatlarında 8-13 dərəcə isti olacaq o elq vəd edib ki, yanvarın 5-i gününün birinci yarısında bölgələrdə hava əsasən yağmursuz keçəcək. Amma günəz gündüz qərb rayonlarından başlayaraq 6-cı -si səhərədək arıb yağıntılı olacağı, dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Ayrı-ayrı yerlərdə, Naxçıvan Muxtar Respublikası, Qarabağ və Şərqi Zəngəzur bölgəsində və Quba, Qusar rayonlarında yağıntıların intensiv olacağı ehtimal edilir. 6-ci gün düz saatlarından yağıntıların kəsiləcəyi, 7-də əksər rayonlarda yağmursuz hava şəraitinin olacağı gözlənilir. Qərb küləyi bəzi bölgələrdə ara bir 25-30 m/s-ədək güclənəcək. Havanın temperaturu Aran rayonlarında, Aran rayonlarında günorta saatlarında 10-15 dərəcə isti, dağlıq rayonlarda isə 2 dərəcə şaxtadan 2 dərəcəyədək isti olacaq.